2009-cu ilin Hyundai Sonata təqdim olunur. Bəli, kantlı Sonata sizlərə təqdim edəcəyik. 2 motordur, cəmi 206 min kilometr probeqti, ilk sahibindən satılır. Avtomobilimiz Kareykadır. Gəlin bu şəkildə avtomobili təqdim edək. Xadavoy motor, korobka, kuza ideal, kosmetika ehtiyacı yoxdur, təkərlər təzə. Bax, dəri salondur, qara salondan güzgülərin qatdalanmasıdır. Böyük monitor, avtomat korobkadır, oturacaqların istilməsinə kimi var. Dediyimiz kimi 206 min probeqdədir. Avtomobilimizin bu günə heç bir xərci yoxdur. Salonuna kimi tam möhtəşəmdir. Arxa park radarlarına kimi işlək bir vəziyyətdədir. Avtomobilimiz 2 motor, zavod LPG qazdır və 50 manatlıq 85 litrlik çənə cəmi 1200 kilometr yol qət eləyə bilərsiniz bu avtomobillə. Yəni avtomobilimiz dediyimiz kimi ekonomdur, kareykadır, 2 motor kantlı Sonatadır. Cəmi 12500 manata. Yəni bu qiymətə çox çəkməyəcək. Avtomobili istəyənlər ünvanımız Köhnə Günəşlidə Ucuz Avtosalondur. Mirtağın məscidinin yanında yerləşir. Kim də öz avtomobilini real satırsa, gətirsin avtomobili salona. Gün ərzində avtomobili sataq, pulunu verək. Buyurun, xidmətinizdəyik.